Ermənistan Silahlı Qüvvələri səhər saatlarından başlayaraq Ağdam rayonunu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutub. Baharlı qəsəbəsinə düşən mərmi nəticəsində iki mülki şəxs yaralanıb. Ermənistan Silahlı Qüvvələri oktyabrın 10 saat 12-dən etibarən elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini, o cümlədən 1949-cu il tarixli Cenevrə konvensiyalarının əsas norma və prinsiplərini kobud şəkildə pozmaqla dinç mülki əhalimizə qarşı terror əməllərini davam etdirir. Səhər saatlarından başlayaraq düşmən tərəfin silahlı birləşmələri Ağdam rayonunu müxtəlif istiqamətlərdən intensiv raket və ağır artilleriyadan atəşə tutub. Rayonun 1-ci Baharlı qəsəbəsində fərdi yaşayış evlərinə mərmi düşməsi nəticəsində 51 yaşlı Şahsuvar Vəliyev və 41 yaşlı Roman Musayev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Mərmi düşməsi nəticəsində evlərə və nəqliyyat vasitələrinə ciddi ziyan dəyib. Mərmi düşən evlərdən birində və tövlədə yanğın baş verib. Baş prokurorluqdan verilən məlumata görə hazırda mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilir. Rayonun Qaradağlı kəndinə düşmən ordusunun atdığı mərmi nəticəsində 7 evə ciddi ziyan dəyib. Mərmi düşməsi nəticəsində burada da evlərdən biri yanıb. Xoşbəxtlikdən xəsarət alan olmayıb. Rayon sakinləri bildirir ki, ordumuzla bacara bilməyən düşmən ordusu mülki əhalini hədəfə alır. Lakin onlar orduya güvənərək gündəlik işləri ilə məşğuldur. Atılmağa baxmayaraq biz buradan heç ara çıxmırıq. Ali Baş Komandanımıza güvənlik, ordumuza güvənlik. Ermənilər yenə həmişə kimi dinc əhaliyə atırlar, amma biz ona baxmayaraq qorxmuruq. Yəni evimizdəyik, qəsəbəmizdən çıxmamışıq. Ali Baş Komandanımıza inanırıq, güvənirik, ordumuza güvənirik. Qeyd edək ki, bugün rayon ərazisində düşmən ordusu tərəfindən 300-ə yaxın mərmi düşüb. Ümumilikdə isə bugünə kimi rayon ərazisində mərmi düşməsi nəticəsində 600-ə yaxın evə ciddi ziyan dəyib. Kərəm Ələsgərov, Vicay Cahangirli, Aytən Qurbanova, ATV Xəbər.